BMT'nin dayanıqlı inkişaf barədə 2021-ci il hesabatında Azərbaycan Cənubi Qafqaz ölkələri arasında birinci olub. Məlumatda qeyd edilir ki, Azərbaycan mümkün xaldan 72,41 xal toplayaraq 55-ci yerdə qərarlaşıb. Bir qədər az xal alan Gürcüstan 56-cı yerə layiq görülüb. Ermənistan isə 58-ci yerdədir. Dayanıqlı inkişaf məqsədləri BMT-nin üzv dövlətləri tərəfindən 2015-ci ildə qəbul edilmişdir və dayanıqlı inkişaf məqsədləri özündə əsasən 17 hədəfi ehtiva edir. Burada əsas məqsəd 2030-cu ilə qədər yoxsulluqdan azad insanların sülh şəraitində yaşadığı bir planetin yaradılmasını təmin etməkdir. Hesabat ümumilikdə 193 ölkəni əhatə edir. Hesabatda qeyd olunur ki, Azərbaycan dayanıqlı inkişafa nail olmaq üçün bir sıra proqramlar gerçəkləşdirib. Bu proqramların sırasına yoxsulluğun azaldılması, sağlamlıq və rifahın təmin edilməsi, əlçatan və təmiz enerji nail olunması, təmiz su təminatı, dayanıqlı şəhərlər və cəmiyyətlər, ədalətli məhkəmə, sülhün təmin edilməsi və s. daxildir. Azərbaycanın öz ərazilərini azad etməsi də reytingdə göstəricilərinə müsbət təsir edib. Ümumiyyətlə, tək BMT deyil, eləcədə Dünya Bankı, Fitch Ratings, Moody's və digər nüfuzlu beynəlxalq institutların da hesabatlarında Azərbaycanın ümumi iqtisadi artımı ilə bağlı çox pozitiv proqnozlar yer almışdır və bu pozitiv proqnozların da əsasında Azərbaycanın azad olmuş ərazilərinin ölkə iqtisadiyyatına inteqrasiyası dayanır. Bu həm də ölkəyə investisiya cəlbini gücləndirəcək ki, Azərbaycanın azad edilmiş ərazilərinin bərpası həmin torpaqlara böyük qayıdışın gerçəkləşdirilməsində böyük rol oynayacaq. Ümumiyyətlə, BMT-nin dayanıqlı inkişaf barədə 2021-ci il hesabatında Azərbaycanın qazandığı uğur ölkənin bütün layihələrinə marağı artıracaq.